Hacıqabulda yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Bakı-Qazax magistral yolunda Padar kəndi ərazisində qeydə alınıb. Avtomobildən düşüb marketə getmək istəyən Siyəzən rayon sakini 2004-cü il təvəllüdlü Gülmaliyev İlsəfər Asif oğlunu mini avtomobili vurub. Hadisə zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alan piyada Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.